Yeganə 3 dildə 60 səhifəlik bir jurnalı təqdim eləmək istəyirəm. Hər dəfə bu jurnalı sevə-sevə təqdim eləmək istəyirəm. Çünki 2 yaşından 12 yaşına qədərdir. Burada deməli əlifbadır, rəqəmlərdir, səyahətdir, komikslərdir və bir də ən önəmlisi olan bilirsinizmi nədir? Rus dilinin qrammatikası öyrənilir. İngilis dilinin hərfləri, sözləri öyrənilir. Axı bunun nəyi pisdir ki? Bu jurnalın qiyməti 4 AZN-dir. Və əgər kimsə evdə və yaxud da ki, iş yerindədirsə, ofisdədirsə, həmin dəqiqə gördüyünüz bu nömrələrə əlaqə saxlaya bilər və həmin yerə də pulsuz çatdırılır.